Esinle pişirmişik. Salam, siz pişirirsiniz yeməkləri. Nə tərsiniz? Siz bəyimizin xalasısınız. Deməli, kartof burada qızardılar. O nədir? Doğlama. Bu soğutma. Soğutma, amma içində heç nə yox idi, ancaq şeydi. Onlar hazırdı, hə, onlar hazırdı, o hazırdı. Dolma da pişirmişsiniz. Kələm dolması. Bu da borşdur, hə? Hanı səbzi? Hə, siz buna səbzi deyirsiniz də. Buğlanmaya səbzi deyirsiz. Hətta bir cədə. Hər şey qırmızı çıxı, pomidor, göyərti, biber, soğan. Soğanı. Hə. Evet. Burada da kələm dolması. Bu nədir? Bu da soğutmadır. Soyutmadır. O... Sizdə bəyim adətdir, toyda borş pişirmək. Mən birinci dəfədir görürəm, toyda borş pişirmək. Yeməyimiz borşdur. Hə, bəli. Yay, qış fərqi yoxdur pişirmək. Yayda yox, qışda. Hə, bax, belə bax, bu aydan sonra yoxdur. Ha, bir tiyan kələm dolması. Bəs eləyəcək də hanım? Bəs eləyir. Kişilərə verilmir, ərlətlərə verilmir, bizdə kələm. Hanımlara verəcək. Borçlarda ancaq kişilərə veriləcək. Veriləcək. Qalan. Sonra nə var? Kebablar oradadır. Kətdə bu toy işlərinə gedirsiniz, yoxsa ancaq qohum əqrəbə? İki bacı gedirik. Karana gedirsiniz. İndi bura qohumlu deyənə pul verməyəcəksə? Bacı balasına pul alırlar. Nə bilim, bəlkə də hörmət edirlər. Yox, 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 bacı balası da. Allah ömür versin. Həmişə xeyir işlərə yemək pişirəsiniz. Bax, bu cür yeməkləri qəşəng qəşəng. Siz pişirəsiniz, biz də yiyək. Doğru, doğru, səmişə, çox sağ olun. Nətərsiniz usta? Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Sağ olun. Bayramımıza, elimizə, obamıza, çox sağ olun. Allah razı olsun. Yox, bir parça pişirmişik, toy üçün. Yox, indi kim? Babaları kim yiyəcəyirlər? Bunlar indi qonaqlarımız var da, gəlirlər. Pişirəni var arasında, dadına baxaq. Kababı yanar köz üstə, araz üstə, buz üstə, kababı yanar köz üstə, qoy məni öldürsünlər. Hə, görə bu çöl ərəbi kəndində. Ustadınız necə oldu? Adım Füzuli. Füzuli usta, görək. Nə təhər pişirib bu kababı? Kababı yanar köz üstə. Soğanı vurmamısınız, əladır. Əladır. Kababı yanar köz üstə. Bu şişi, bana məni göndərdim, yerim. Qoy məni öldürsün. Sağ olun, əlinizə sağlıq usta, əladır, daxtına. Yaman istidir. Kürdəmir bax beləcə isti olur. Yazı yayı. Gəldik çatdıq Ərəbxanlı kəndinə. Ərəbxana kəndinə. Qız evi Ərəbxana kəndindədir. Amma yaşıllıq da var, sərin gəlir. Kürdəmirdə də adət var ki, qız evi bəy buraxmır, qapını kəsir. Nəmər alandan sonra buraxacaq. Gəli nəyə olursun? Əmsin yoldaşı. Əmsin yoldaşı. Nəyə qədər istəyirsiniz? Nə versin ona? Anacan, ağrılamaz, anacan başına dönür, anacan.
Seheran, seheran, seher açkana senin. Yerlimizin nənəsisiniz. Adınız nədir nənə? Leyla. Bu, yadaşıq ki, mənim də adım Leyladır. Yap, yap ki, nə olar? Neçə yaşınız var nənə? O deyəmərəm, 38 səbərlütəm. Var nəvə nəticə, kötücə? Yox, kötücə yoxdur. Nəticə var, nəvə. Sonuncu nəvədir? Yox. Gəlim. Ortancıl. Ortancıldır, hə. Biz keçək gəlimizi çəkək. Qələm Naz. Nətərsən qələm Naz? Sağ ol, yaxşı. Gözəl göyçək gəlinimiz. Rafael danışdı ki, bəs mən getmişdim Ərəbxanlı kəndinə, Ərəbxana kəndinə. Gördüm yoldan bir qız keçir, xoşum gəldi. Getdim, yaxınlaşdım. Dedim ki, bəs xanım, mən sizinə xoşum gəlir. Dedi, xoşun gəlir, gəlir, elçiləri göndər. Yox. Elə olmuyor? Yox. Mən ötər olur. Böyüklər bizim məsləhəti ilə olur. Böyüklər bizim məsləhəti ilə. Oxudun? Yox. İşləyirsən? Yox. Hə. Neçə yaşın var? 24. 24 yaşım var. Qızılları artıq taxıblar. Hə. Həmişə bax belə gözəl göyçək olasan, üzündən heç vaxt belə təbəssüm əskik olmasın. Gözəl gəlin ocağa gələr. Aman Allah, gəlinə bax, gəlinə, gəlinə bax, gəlinə. Gözləyməsin bizim bəyim. Can ana, nətərsiz? Sağ ol. Evin ilk toydu. Hə, yox, ikinci toydu. Bir qızınız var elə. Bir qızım, bir oğlum var. Bir qızınız, bir oğlunuz var. Bir qızımızı evləndirmişsiniz, bir qızı da. Qızımla yeni köçürdürəm. Bəy gəlir. Qapı kəsirlər. Gəl bir dəqiqə. Bəndir, bəndir. Hanı bəy? İçəridə. Gəlir. Hə. Kürdəmirdə də adət var ki, qız evi bəy buraxmır, qapını kəsir. Nəmər alandan sonra buraxacaq. Gəlin nəyə olursun? Əmsin yoldaşı. Əmsin yoldaşı. Nəyə qədər istəyirsiniz? Nə versə onu. Nə versə? Qənimət də. Sonra heç nə qalmayacaq. Bu günə sevdiyimlə evlənirəm mən. Nə gözəl toydu, nə gözəl dündü. Bu günə sevdiyimlə evlənirəm mən. Nə gözəl zamandı, nə gözəl gündü. Bu günə sevdiyimlə evlənirəm mən. Nə gözəl toydu, nə gözəl dündü. Bu günə sevdiyimlə evlənirəm mən. Pul adəti var. Var adət. Hə, indi kim vermək? Vermişiz. Vermisiniz. Nə qədər verdiniz? 500 yoxsa 1500? Hə, göz qaş eləyir. 500 manat veriblər. Xalasiyam özü qocaman. Xalasiyam 1500 verdilər. Hə, onlar da cehizi alıb təzədən qayıtdı bəyin evinə. Hə, deməli Kürdəmirdə də süd pulu adəti var və süd pulusu verilib artıq. Aha, sonra nə adətlər var? Neyinəyəcəksiniz indi, xala? Çilli kiraqlar, rəqs edirdik. İndi nə adəti? Gəlin aparacaqlar, ayağın altında qurban kəsəcəklər, ləmpən var. İndi bəy, ata evindən köçürəndə hansı adətlər var? Çırağın başına dolayacaqlar. Bəs qalan, beli bağlanır. Beli bağlanır, çırağın başına...